Çinin nəhəng pandalar mərkəzində saxlanılan Basi adlı pandanın yubileyi keçirilib. Basi ölkənin ən yaşlı pandalarından biridir. Bu nəhəng canlının noyabr ayının 29-unda 35 yaşı tamam olub. Onun yaşı insan ömrü ilə müqayisədə 100 il deməkdir. Basi Çinin ən yaşlı pandalarından biri kimi bütün dünyada məşhurdur. Nadir canlı ilk dəfə 1984-cü ildə 4 yaşı olanda sakinlər tərəfindən tapılıb. Basi kaftarın hücumundan qorxaraq bir müddət soyuq çayda qalıb. Sonra isə kənd sakini tərəfindən xilas olunaraq qoruqlardan birinə təhvil verilib. Orada xeyli yaşayan Basi nəhəng pandalar mərkəzinə gətirilib.